Hər vaxtınız xeyir dəyərli müştərilərimiz. Binə qəsəbəsi mərkəzdə relsi keçən kimi sağa döndün, türmənin arxa tərəfində. 136 nömrəli, belə, yəni buradan da yaxındır. Prezlə ara məsafəsi çox yaxındır. Belə bir gözəl, geniş, şəxsi tikili bir ev. Bu evimizin hal-hazırda qonaq otağı. Burada bir yataq otağı. 2 sotun içində. Koridor sistemi ilə. Burada da belə bir geniş yataq otağı. Bu da evimizin mətbəx hissəsi. Sanuzel, sanitar. Kombi, suyu dövlət suyu, Azərsu, qazı, işığı daimi. Evdə 2 dənə sanitar qovşağı var. Dəyərli müştərilərimiz, bu da evimizin çöldən görünüşü. Belə bir şəxsi tikili ev, 2 sotun içində geniş həyəti var. Qiymət 53 min manat. Real alıcı ilə az da olsa razılaşmaq da olar. Dediyim kimi, binədə relsi keçən kimi sağ tərəfə, türmənin arxa tərəfinə düşür. Suyu, dövlət suyu, Azərsu, qazı, işığı daimi olan bir ev. Yaşayışlı, tam yaşayışlı bir ev. İstili, kombi, qiymət 53 min manat. Real alıcı ilə az da olsa razılaşmaq da olar.